Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın Suriyada yeni antiterror əməliyyatlarının başlayacağına dair açıqlamasından sonra Suriya sərhədlərində hərbi hərəkətlilik başlayıb. Türkiyə mətbuatı xəbər verir ki, Türk pilotsuz uçuş aparatları və helikopterlər terrorçuların mövqelərində kəşfiyyat uçuşları həyata keçirir. Hərbi mənbələrin məlumatına görə, Türkiyə ordusu pilotsuz uçuş aparatları ilə terrorçuların həmlələrini fasiləsiz müşahidə edir. Məlumata görə Türkiyə ordusu ilk olaraq Şanlıurfa ilə sərhəddə yerləşən Hələbin Ayn əl-Ərəb bölgəsini terrorçulardan azad edəcək. Növbəti hədəf isə Tel Rifat bölgəsi olacaq. PKK-PYD qruplaşmalarının liderləri isə öz xəbər platformaları vasitəsilə dünya ölkələrinə çağırış edərək Türkiyənin dayandırılmasını istəyiblər. Qeyd edək ki, Nazirlər Kabinetinin iclasından sonra Prezident Rəcəb Tayyib Ərdoğan əməliyyatla bağlı məlumat verərək cənub sərhədlərimizdə 30 km dərinlikdə təhlükəsizlik zonaları yaratmaq üçün başladığımız işin əskik hissələri ilə bağlı tezliklə yeni addımlar atmağa başlayırıq deyə bildirmişdi. Ölkəmizə və təhlükəsizlik bölgələrimizə qarşı tez-tez hücumların, təqiblərin və tələlərin mərkəzi olan bölgələr əməliyyatlar üçün prioritet ərazilərimizin başında gəlir. Türk silahlı qüvvələrimiz, kəşfiyyat və təhlükəsizlik qüvvələrimiz hazırlıqlarını tamamlayan kimi bu əməliyyatlar başlayacaq deyə Türkiyə prezidenti əlavə etmişdi.